Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanasının Wikipedia Metodik Mərkəzinin könüllüləri tərəfindən Türkiyə Qurtuluş Savaşı iştirakçısı, Türkiyə Silahlı Qüvvələrinin polkovniki Məmməd Qazax haqqında məqalə yaradılıb. O, 1899-cu ildə Qazax mahalının Salahlı kəndində bəy ailəsində anadan olub. Əvvəllər Gülməmməd Gülməmmədov adı ilə Azərbaycan Cumhuriyyəti ordusunun 3-cü süvari alayında zabit olaraq xidmət edib. Türkiyəyə mühacirət etdikdən sonra ad və soyadını Məmməd Qazax olaraq dəyişib. Qafqaz İslam ordusunun Bakı şəhərini işğaldan azad etməsindən sonra 23 sentyabr 1918-ci ildə Qarabağı erməni zülmündən xilas etmək üçün Qarabağ hərəkatı başlayıb. Məmməd Qazax həmin döyüşlərdə fəal iştirak edənlərdən biri olub. O, ömrünün son illərini Amasya şəhərində yaşayıb, 1970-ci ildə vəfat edib. Türkiyə Silahlı Qüvvələrinin polkovnik rütbəsinə qədər ucalıb. Xidmətlərinə görə böyük öndər Mustafa Kemal Atatürk tərəfindən İstiqlal medalı ordeni ilə təltif edilib. Məqalədə qəhrəmanın həyatı və keçdiyi döyüş yolu barədə daha ətraflı məlumat verilib. Məqalə tanınmış müstəqil tədqiqatçı Orxan Cəbralin araşdırması əsasında hazırlanıb.